Salamun aleyküm izleyiciler, Mehmet TV kanalına hoş geldiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Çalışın maksimum videoları beğenin ve kanala abone olun. Videonun da axıra kadar izleyin. Biz satıcılar nömrəsini yerleştirir orada. Elə satıcılar da olur ki nömrəni verir. Səsi də düşürür. Elə satıcılar ki nömrəni qoymur. Yəni bizim özümüzdə də olmur onların nömrəsi. Onlar o nömrə qoymayanda. Heç indi video çəkilişimiz var. Sizler için video çəkilişler edin. Oturacaqların izləri. Ola. Divanlar var. Bunlar neçədir? Dəstdir bu divan krostuna. Neçədir bu divan krostuna? 250 deyə aşağı. Belə əla yuva deyə bu. 250-dir bu. İkincidə. Sən deyə. Ne çay bu? 180'da verir. 180'da verir. 50 hansıdır? Aşağıdaki. Aşağıdaki 50'dir, 40'a verirsin. 100'deki 100'dir, yukarıdaki 100'dir. Neçeye verirsiniz? 80'da verir. 80 manata. Onu da 50'dir, 40'a verir. Şifaneri veririm 100 manata. 120'de 100'e. Şifaneri 120'de 100'e verirsiniz. İnşallah. Şöyle buradan Fatma Bibi'den elde edersiniz. Divan krosu demişim. Divan krosu 250 dedin de? Evet. Şurasının etrafını götürürüm. O da kendi maaşındı, 50 maaşı. Stolla bir yerde de onu. Ben. İşte ya Fatma Bey. Halksan var dedi. Bunlar ne çeydi bunlar? Bunlar 10 var. 10 mu? Düzgüsü? 2 mu? 2 mu? Bak bu oturacaklar. Bunlar 10 mu? 25 mat kuhmur stoludur. 25 mat kuhmur stoludur. Bəli. Stollar 10 matdır. Xalçamız var burada. Qədimi xalçadır. Neçədir qədimi xalça? 60 mat. 60 matı. Bəli. Qədimi stollardır. Bunlar neçədir? 20 matdan. Biri 20 matdan. Aşağı indirimi olur sizə. Bunlarda yok. Bunlarda yok. Kadimedi daha böyle. İçeride paltar yuvan vardı. Bak paltar yuvan diyordu. Paltar yuvanım yoktu. Sattım. Sattım. Hayırlı olsun. Bana bir yatak dersim var. 450'dir. Veririm 350'ye. Şifanirden bir yerde. Opsiyonuz. Termosudur, şifaneri de taktıdır, kirent olmaz. 350. 350 sonu. Sonu 350. Efendim. Burada termosu da var aziz izleyiciler. Böyle şifaneri de var. Böyle yatak dastısı da var. Çox sevdir, istərini açın, baxaq, bir də siz də açın, mən içini açaq, baxın. Başqa nə var Fatma Bey burada? Başqa da bunlar da... Təzə gələn malları. Yox, təzə gələn oldu, bunlar da belə. Bu neçədir bəs? 120 manat. 120 manat, sonu ya? Sonu 120 manat. Onun sonu 120 manat deyir. Bəli. Bu neçədir bəs? Kutqazad astaması, paltar astaması. O 15 manat. 15 manat. 20. Adı nə gedir onun? Veşilka. Veşilka. Qədimidir də. Tikiş maşınına baxmısınız? Mən. Şey var sizdə, motor. Pazarın olsun. Bizə gəlir, çəkilişlər edirik.
Çok sağ ol. Bizim sayemiz yok, Allah'ın sayesinde bizim vasitəsi. Çörəyinizi qazanırsınız. Allah bərəkət versin. Çalışın, bir də yazanlar var, zəng edənlər var, mənə müraciət edənlər var. Siz də onlarla çalışın, əlaqəyə çıxın. Sağ olun. Eləsi var, satdığı əşyalar istəyir, satır evdə olanlar, mebellər zətdə. İndi buradan zəhmət olmasa onlara sözünüzü deyin. Sabahınız xeyir. Allah hamımıza ömür versin, can sağlığı versin. Mən Fatma xanımam. Burada satıram bunların hamısını. Belə bir ki, sizə sərf eləyən mallardır da satdıqlarım. Endirim var. Buradan elə bir ki, mən satdığım malın tutaq ki, 350 manata deyirəm. Onun maşını ilə usta evində yığmağı qalır o sizlikdir. İstəsəyiz, düzüb qoşaram. Buradan usta gedər, özü yığar. Bəli. Yenə sizin ödənişinizlə də belə olsun. Allah sizlərə ömür versin. Məhəmməd müəllimə də can sağlığı versin ki, gözəl bir insandır, millətin qaydına qalır. Allah bizi, prezidentimizi canını sağ eləsin. Allah həmin uzun ömür sağlığı. Bəli, biz həmin, mən həmişə Azərbaycanla fəxr eləmişəm. Allahıma qurban olum. Allahıma nə buyurub onu da qəbul eləmişəm. Bundan Allah bazarını versin, nömrəni də bir dənə səsləndir. 055-676-84-09-dur. Narımda da 070-888-83-09-98. Allah bazarını versin, inşallah lazımlar izləyəcəklər. Buradan keçər, zəng eləyər, nə lazımdır, əldə eləyəcək inşallah. Allah sağ olun. Allah sana da uzun ömür versin, Fatma bibi. Əzizlərim, burada Fatma bibinin yeridir, bu obyekt. Bilirsəm ki, mebelləri çəkəndə Fatma bibinin birinci başda girişdə olan yeri çəkirik, sonra gəlirik bura. Yəni ki, davam başlayır da. Bunların biri neçədir bibi? Bax, bunu veririk, bu böyükləri var, elə bir 60-dır, 55-ə veririk. Bəli. O birisilər 50-dir, 45-ə veririk. Biraz alıcı olanları da elə o fasonlar. Sonra bura taxtlar var orada. Hə, taxtlar. Balacalar, böyüklər. Balacalar dedim də 50-dir 45-ə verirəm, böyükləridir 60-55-ə. Bu yox. Hə. Taxtlar, divanlar. Hə, toxta. Divanları deyirəm. Onları veririk 90-da 80-də. 90-a 80-də. Hə. 50 bunlar 60-dır. Balacalar 60-dır tək nəfərlik. Hə, 50-yə. Hə. Bir də belə divanlarım var burada. Divanlarım var belə təzədir. Neçədir bunlar? Bizdə düzəlir. 170-dir 160-a. 170-dir 160-a. Belə bir stullarımız var. Bu bir dənə çəkim ətraflı. Bunlar təzə mallardır, düzdür. Bəli, bunlar təzə. Həzrə bunlar hamısı təzə mallardır. Səxtə düzələn mallardır. Elə burada səxtə düzəlir. Sifariş də vermək istəsəz, Fatma bibinə əlaqəyə çıxarsınız. Nömrələri var burada. Bunlarla əlaqəyə çıxarsınız. Nə divan, nə şifonier, nə oturacaq lazımdır sizə. İnşallah Fatma bibidən hamısını əldə edə bilərsiniz. Fatma bu yekə şifanı necədir? O prixoşkadır. Ha. O yox, o yox, bunu demirəm. O satılıb ha. Ha onu o, bu necədir? Bu prixoşkadır 100 manatdır. 100 manat. Sonu 100 manatdır. Bunlar 180-dir. Sonra 200-dür. O da 200-dür. Matrası yoxdur. Videonun ortalarında Fatma bir nömrələrini yerləşdirib əzizlər. İnşallah Allah qəsa xeyir siz gəlib buradan nömrələri əldə eləyərsiz. Divanları əldə eləyərsiz. Bunlar neçədir? Bunlar 25-dir, 20-yə verərik. 25-dir, 20-yə verərik. O birisi də 12-dir, 10-a verərik. Dəmir.
Hı. Size olan bunlardı. Bəli. Fatma Bey, bazarın olsun. Çok sağ olun. Allah bərəkətinizi versin inşallah. Nömrəni qoymuşam. Sən nömrəni qoymuşsan necə? Hə. Daha önce sən nömrəni yerləşdirmişsən, 2 dənə nömrə qoymuşsun. Əziz izləyicilər, video sonlaşdırıram. Hələlik keçək öbür videolara inşallah.